Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Sabahınız xeyirli olsun, hörmətli tamaşaçılar. Bilik saatı başladı və video çarxdan izlədiyiniz kimi attestatla xaricdə təhsildən danışacaq. Yalnız attestatla imtahan vermədən hansı şirkət sizə xaricdə keyfiyyətli təhsili təmin edə bilər? Bu haqda danışacaq. Studiyamızın qonaqları isə Beynəlxalq Təhsil Mərkəzinin direktoru Ramal Şəmşədli və hər zaman olduğu kimi studiyamızda daha bir qonağımız Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə Türkiyədə çox yaxşı, keyfiyyətli, uğurlu təhsil alan bir tələbəmiz Əşrəf Heydarov bizimlədir. Xoş gördük, xoş gəlmisiniz. Ramal müəllim, ilk öncə Beynəlxalq Təhsil Mərkəzi haqqında məlumat verək, fəaliyyətiniz, xidmətləriniz və siz attestatla, çox uzun illərdir ki, attestatla imtahansız xaricdə təhsili təmin edirsiniz gənclərimiz üçün. Buyurun, söz sizdədir. Bəli, xanım, təşəkkür edirəm. Mən də izləyən bütün tamaşaçılarımızı salamlayıram, hər kəsin günü uğurlu olsun deyirəm. Beynəlxalq Təhsil Mərkəzi bildiyiniz kimi 8 ildir artıq fəaliyyət göstərir. Bu vaxt ərzində yüzlərlə xarici ölkələrə, istər qardaş ölkə Türkiyə, Avropa ölkələri, Amerika, Kanada, Rusiya, Ukrayna, Gürcüstan bir çox ölkələrə həm əyani, həm qiyabi, həm magistratura, həm doktorantura bir çox qəbulları var və onlarla məzunlarımız var. Bilirsiniz, biz vaxt olduqca onları EFLə dəvət edirik və gördüyümüz iş həqiqətən qürur vericidir. Niyə? Çünki, məsələn, biz Əşrəf kimi tələbələrimizi gördüyümüzdə fəxr edirik. Ona görə fəxr edirik ki, nəticəyə nail oluruq biz. Yəni, Əşrəf 3 il bundan əvvəl 3-cü qrup üzrə imtihan vermişdi. Nəticəsi çox istədiyi ixtisasa düşəcək qədər deyildi. Ona görə məyusluq yaşamışdılar. Təbii ki, Xəzər İstəyirsiniz bu haqda Əşrəf özü danışsın. Əşrəf, səni xoş gördük studiyamızda. O ilk öncə təbrik edirəm ki, sən Türkiyədə çox yaxşı təhsil alırsan. Bilirəm, Ramal müəllim dedi ki, nəticələri yaxşıdır. Amma necə oldu? Sən burada bildiyim qədər başqa bir qrup ixtisasa imtahan vermisən. Amma indi hal-hazırda başqa fakültədə, yəni tam başqa bir sahədəsən. Bu söz səndədir. Mən ilk öncə ekran başında əyləşən hər kəsi salamlayıram. Mən əslində polis olmaq istəyirdim, 3-cü qrup hazırlaşırdım, lakin istədiyim balı əldə etmədim. Mən də məyus oldum, pis oldum. Sonra televizor, Xəzər TV-də valideynlərim gördü və mən də Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdim. Sağ olsun, Ramal müəllimlə qarşılaşdım, mənə köməkli göstərdi. Və mən uşaqlıq xəyalım olan İdman Akademiyasını ixtisasını seçdim və hal-hazırda Kırşehir Ahevran Üniversitesinin Spor Bilimləri Fakültəsində 3-cü kurs. Tələbəsən. Əslində demək, uşaqlıqdan sən idman sahəsinə getmək istəyibsən. Bəli, bəli. Sonradan ola bilər ki, biraz da valideynlər deyib ki, amma polis olmaq da çox gözəl bir şeydir. Mən düşünürəm ki, Ramal müəllim, əslində universiteti bitirdikdən sonra deməli, Əşrəf polis də ola bilər əslində. Bəli, bədən tərbiyə fakültəsini bitirdikdən sonra Daxili İşlər Nazirliyində çalışa bilərlər. Fövqəladə hallarda çalışa bilərlər, gömrükdə çalışa bilərlər, bir çox ixtisaslarda çalışa bilərlər. Amma Əşrəfin təbii ki, arzusu var ki, ölkəmizə geri qayıtsın, idman zalları açsın və belə bir niyyəti var. İnşallah, o da olar. Özü də maşallah, boylu, puxunlu, gözəl, idmançı. Əsl səndə elə idmançı görünüşü, idmançı danışığından da belə idmançı ruhunu mən hiss elədim.
Ona görə də əgər siz də idman sahəsini istəyirsiniz, hətta ki polis də olmaq istəyirsinizsə, çünki Ramal müəllim deyir ki, polis də ola bilər o sahəni bitirdikdən sonra, sadəcə attestatla müraciət edirsiniz Beynəlxalq Təhsil Mərkəzinə, siz də Əşrəfin oxuduğu və ya digər universitetlər də var ki, orada var bu fakültə. Qeyd edim ki, attestatla bütün demək olar ki, universitetlərə qəbullar var, həm Türkiyə, bir çox ölkələrə bu beynəlxalq bir proqramdır, hər zaman qeyd edirik. Valideynlərimiz heç bir narahatçılıq olmasın ki, mənim evladım burada 4-cü qrupa imtihan verib, gedib başqa qrup üzrə oxuya bilərmi və yaxud da 2-yə imtihan verib başqa qrup üzrə oxuya bilərmi? Yəni burada övladlarımızın hansı qrup olursa olsun fərqi yoxdur. İmtihanı nə olursa olsun bizə mütləq şəkildə müraciət etsinlər. Biz onların potensialına uyğun ixtisası müəyyənləşdirək, onların qabiliyyətinə görə, oxumağına görə ixtisası müəyyənləşdirək və onlar da rahat bir şəkildə gedib təhsilini alacaqlar. Qeyd edim ki, məsələn Əşrəf 3 il əvvəl təbii ki, öz qeyd etdiyi kimi 3-cü qrupa imtihan vermişdi. Amma istədiyi ixtisasa düşəcək balı yox idi. Ona görə sizin efir vasitəsilə bizə müraciət etmişdilər. Biz oturduq, danışdıq. Eyni zamanda mən onu da qeyd etmək istəyirəm ki, Əşrəf bizim qazi övladımızdır. Malik bəyin övladıdır. Buradan çox da onları gözəl salamlayıram. Gözəl ailədirlər və 3 övladı var Vəfa xanım. 3 oğlu var, 3-ü də təhsil alır. Ay, maşallah. Biri artıq magistraturasını bitirmək üzrədir. Ortancıl qardaşı 3-cü kursu bitirir, 4-də keçir. Və kiçik qardaşı da yenə həmən universitetdə bu il qəbul olub, gedib orada. Onlar da sizin vasitənizdən qəbul olublar. Bizim vasitəmizdən gedib təhsil alacaqlar. Yəni, mən onların ailəsini də buradan alqışlayıram. Niyə? Ona görə ki, övladına çox ciddi mənada dəstəkdirlər. Bu çox önəmlidir. Hər şeydə maraqlanırlar, edirlər və biz nəticə itibarilə qərara gəldik ki, Əşrəfə bədən tərbiyə fakültəsini biz seçməliyik. Həm də ki, bunlar ailəcə boyları hamısı böyükdür, maşallah olsun. Sindirdi də. Atasını oxşuyub. Və biz o fakültəni seçdik və qürurla da mən bu gün burada Əşrəfin bu nəticəsini göstərmək istəyirəm. Əgər elektron formada da varsa bizdə, bunu da göstərə bilərik. Bəli. Yəni nəticələr yaxşıdır. Nəticələr bütün özünüz də baxa bilərsiniz. Vəfa xanım, Əşrəf fakültə birincisidir. Və gələn ili Allahın köməkliyinlə universiteti birincilik olaraq bitirəcək və ölkəmizə geri qayıdacaq. Və bu onun tələbə biletidir, gördüyünüz kimi. Və bu da onun həmin şəhərdə yaşama icazəsidir. Nə gözəl, hər zaman Beynəlxalq Təhsil Mərkəzi, onu mənə verin zəhmət olmasa, Beynəlxalq Təhsil Mərkəzi tələbələrlə gəlir və bu iki kart olur onlarda. Biri deməli tələbə... Düz göstərirəm, belə, bura, mən bu kamera daha rahatdır. Deməli, biri tələbə biletidir, biri də orada yaşama haqqı, yaşama İcazəsində. İzni deyirlər, icazəsi, bəli. Bu çox önəmlidir. Baxın, Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə övladlarınız qəbul olduqda siz artıq heç bir şey düşünmürsünüz. Sadəcə attestatı götürürsünüz, attestat, şəkil. Bir də transkript, yəni cədvəl qiyməti götürürsünüz, gedirsiniz, yollanırsınız Beynəlxalq Təhsil Mərkəzində. Bunu niyə deyirəm? Bax, bunu, bu yaşama, bunu təbii ki, artıq qəbul olduqdan sonra bu verilir tələbələrə, tələbə biletidir. Amma yaşama iznidir, oradakı bütün sənədləşmə işləridir, hamısını Beynəlxalq Təhsil Mərkəzi öz üzərinə götürür. Sizin artıq heç bir problem, heç bir sənədlə belə deyə də məşğul olmayacaqsınız. Bəzən siz bununla da, yəni belə deyə də bununla düşünürsünüz ki, çətinliklərimiz olacaq, amma olmayacaq. Hal-hazırda bizi izləyirsinizsə bu təsadüf deyil. Necə ki Əşrəf deyir ki, valideynlərim sizi, yəni Beynəlxalq Təhsil Mərkəzini Xəzər televiziyası vasitəsilə gördü. Yəni bizim proqramdan görüblər böyük ehtimal 3 il bundan öncə və nə gözəl ki görüblər və inanıblar, biliblər ki, bu realdır. Biz buradan hər şeyi real olaraq, doğru, dürüst olaraq sizə çatdırırıq və ona görə də Əşrəf bugün studiyamızdadır. Ən önəmlisi 3-cü kurs tələbəsidir. 3-cü kursu bitirdi. Bitirib, 4 illikdir də səndə. İnşallah ki, biz arzu edirik ki, bu tələbə bileti hər bir gəncə qismət olsun, amma sizin əlinizdədir. İstəsəniz, sizin də belə bir tələbə biletiniz ola bilər. Bu arada bütün qazilərimizi buradan salamlayırıq, can sağlığı arzu edirik və Allahdan şəhidlərimizə rəhmət diləyirik. Əgər sizin də övladlarınızın, bax bu cür qürur, biz sizinlə qürur duyuruq, bütün qazilərimizlə, şəhidlərimizlə, amma bir də övladlarınızla qürur duymaq da bu bir ayrıca xoşbəxtlikdir, həqiqətən. Bəli, arzu edirəm ki, bu xoşbəxtçiliyi bütün ailələr yaşasın, çünki hər kəsin arzusudur. Bilirsiniz ki, artıq seçim mərhələləridir, yəni artıq ixtisas seçimi başlayıb, 19-una qədər vaxt var və mən buradan hər kəsə uğurlar arzu edirəm. Və qeyd etmək istəyirəm ki, əgər sizin övladınız düzgün kodlaşdırmanı etməyiblərsə, ola bilər imtihanda həyəcanlı olublar, stresli olublar,
kodlaşdırmanı düzgün apara bilməyiblər. Yəni müəyyən səbəblərə görə və yaxud da ki balları istədikləri ixtisasa düşmür. Bu o demək deyil ki onların təhsil həyatları son olmalıdır. Mütləq şəkildə bu fürsətdən yararlanmalıdırlar. Bu fürsət beynəlxalq təhsil mərkəzindən ortaya qoyulmuş bir fürsət şans deyil. Bu ümumi olaraq bütün ölkələr arasında tətbiq olunmuş bir proqramdır. Bu proqramdan mütləq şəkildə tələbələrimiz, gənclərimiz istifadə etməlidirlər. Qardaş ölkədə təhsil almalıdır. Bu gün qardaş ölkə Türkiyədə 40 minə yaxın Azərbaycanlı tələbə təhsil alır. Bu az bir rəqəm deyil. Və diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Valideynlərimizin narahatçılığı budur. Türkiyə qəbul olmaq asandır, oxumaq çətindir. Raman müəllim, bax bu siz söhbət edərkən düşündüm ki, mən bu sualı verəcəm, amma Əşrəfə verəcəm. Bəli. Əşrəf, deməli bizim cəmiyyətdə sən özün də yəqin ki, bunu bilirsən. Deyirlər ki, Türkiyə qəbul olmaq asandır. Bəli, necə asandır? Asanlıq ondadır ki, bunu dünya dövlətləri beynəlxalq bir proqram olaraq ortaya qoyublar, qəbul ediblər. Deyiblər ki, biz xarici vətəndaşları attestatları ilə qəbul edəcəyik ki, onlar üçün xaricdə təhsil əl çatan olsun. Qanuni bir proqramdır. Bəli, asandır. Niyə asandır? Çünki müraciət edirsiniz beynəlxalq təhsil mərkəzinə dediyim kimi sadəcə attestat şəkil, bir də transkript, yəni qiymət cədvəli. Onlar da sizi dəyərləndirirlər ki, hansı ixtisasa uyğunsunuz, potensialınız çatır. Ondan sonra 10 gün, 15 gün maksimum nə qədər çəkər ki, qəbulu almaq? Bir həftə 10 gün içərisində. Bir həftə 10 gün çəkir, qəbul alınır. Bəli, asanlıq bundadır. Amma deyirlər ki, oxumaq çətindir. İndi bizə Əşrəf desin ki, çoxmu çətinlik çəkirsən oxuyanda, yoxsa necədir? Yox, mən orada çətinlik çəkmirəm. Buradan abituriyentlərə onu demək istəyirəm ki, siz istədiyiniz, özgür iradənizlə seçdiyiniz ixtisası seçsəniz, görəcəksiniz ki, heç nə çətin deyil. Aha. İstədiyiniz, bəli, amma bir də potensiallar, məsəl üçün, sənin potensialın demək ki, çatırmış da, yəni qavrama, götürmə qabiliyyətin. Sonra, məsələn, nə qədər vaxt sərf edirsən? Dərslərin ümumiyyətlə necə keçir? Biraz bu haqda danışaq. Hansı fənlər keçirsiniz, nə edirsiniz? Maraqlıdır. Bizim dərslər çox da çətin olmur. Fiziksel də olur. Belə dərs olaraq da keçirik. Gündə 1 saat, 1 saat yarım oxuyaraq istədiyiniz nəticəni əldə edə bilərsiniz. Mən hətta çalışaraq. Həm də çalışırsan. Ay, nə gözəl. Deməli, gününün yarısını oxuyursan, yarısını çalışırsan. Görürsünüz, belə də olur. Bu maddi, əgər problem məsələsi də varsa, bu məsələlərə toxunaq. Sizdə kreditlə təhsil var? Kreditlə təhsil də var. Bir də ki, həm təqaüd proqramı var bizdə, həm də universitetin özündə təqaüd proqramları var, yataqxanada təqaüd proqramları var. Yəni, valideynlərimizin büdcələrinə uyğun universitetlər və şəhərlər mütləq şəkildə mövcuddur. Məsələn, Əşrəfin oxuduğu universitetdə illər əvvəl təhsil haqqı Əşrəf ödəyirdi 600 manat illik təhsil haqqı, hal-hazırda ödəyir 300 manat. Niyə? Çünki liranın TL-nin dəyəri düşdüyünə görə Əşrəf orada TL-nə ödəyirdi pulu. İndi Əşrəf demək olar ki, heç təhsil haqqı da ödəmir. Həm təqaüd də alır və universitet birincisidir və ona görə də bu il qardaşını da onun yanına göndəriyor. Yəni demək istəyirəm odur ki, valideynlərimiz narahat olmasın ki, yəni İstanbulu, Ankaranı, İzmiri təbii ki biz demirik. Niyə? Çünki orada yaşam xərcləri biraz yüksəkdir. Yataqxanaların da qiyməti yüksəkdir. Amma təbii ki onların ətrafındakı şəhərlər var ki, bunlar yaxşı şəhərlərdən söhbət, yaxşı universitetlərdən söhbət gedir ki, diplomu hər yerdə tanınan universitetlər var. Mütləq şəkildə müraciət etsinlər. İllik təhsil haqları qeyd etdiyim kimi hal-hazırda 900 manatla 1500 manat aralığında olur. Bu da təbii ki ixtisasa görə dəyişir. İdman fakültəsidir, turizmdir, beynəlxalq münasibətlər, biznesin idarə olunması, fövqəladə hallar, gömrük. Bu ixtisaslarda illik təhsil haqları 900 manat təşkil olunur, 900-1200 manat aralığında. Amma mühəndislikdir, fizioterapidir, qida mühəndisliyi, elektrik, elektronik, kompüter mühəndisliyində bunlarda da illik təhsil haqları 1200 manatla 1500 manat aralığında olur. Təhsil haqları hissə-hissə ödənilir. Yarısı birinci semestr, yarısı ikinci semestr. Yataqxanalarda həm dövlət yataqxanası var, həm dövlət dəstəkli özəl yataqxana var, həm də özəl yataqxana var. Dövlət yataqxanalarında aylıq 50 manatla 100 manat aralığında biz qalırıq orada. Təbii ki, buna bütün hər şey daxildir. Dövlət dəstəkli özəl yataqxanada isə yataqxananın deyək ki, məsələn, aylığı 300 manatdırsa biz ödəyirik, onun 50%-ni dövlət bizə geri qaytarır. 150 manat. Amma sırf özəl yataqxanada qalsaq, aylıq qiyməti 250 manatdan 350 manat aralığındadır. Təbii ki, buna da yenə səhər axşam yeməyi daxil, hər şey daxildir. Hətta yataqxanaların servisinə qədər də var. Tələbələrimiz istər qız övladı olsun, istər oğlan övladı olsun, daim orada nəzarət sistemimiz var. Universitetin özündə giriş-çıxış qaydaları var, yataqxananın özündə onu kimi. Yəni nöqtə qədər valideynimizin narahatçılığı olmasın ki, mənim övladım orada gedib baş çıxarda bilməz. Qorxuram ki, pis bir mühitə düşə bilər. Yəni bundan narahat olaraq övladlarının təhsil karyeralarına son verməsinlər.
Bilirəm ki, hər bir valideyn övladını sevir, övladına dəstəkdir. Buyursunlar, müraciət etsinlər. Bu beynəlxalq proqram rəsmi bir proqramdır. Bildiyiniz kimi bizim ölkə vətəndaşları qardaş ölkədə necə ki attestatlarla təhsil alırsa, eyni qaydada da həmin ölkə vətəndaşları bizim çətinliklə yüksək balla daxil olduğumuz universitetlərdə sadəcə attestatlarla təhsil ala bilirlər. Ona görə nöqtə qədər çəkinməsinlər, narahatçılıqları olmasınlar. Buyursunlar bizə müraciət etsinlər, biz onların potensialına uyğun ixtisasımızı seçək və Əşrəf kimi də yenə sizin efirə dəvət edək onları. Artıq onlar da uğur nailiyyətlərini danışdılar burada. Deməli, Əşrəfin 3-cü balaca qardaşı da Beynəlxalq Təhsil Mərkəzini seçim edibdir. Onun vasitəsilə Türkiyədə eyni universitetdə təhsil alacaqlar. Təhsilləri də qeyd etdiyi kimi Ramal müəllimin yaxşı təhsil aldıqda artıq təqaüdlə təhsil alırlar. Yəni universitet bir də pul ödəyir, təqaüd bilirsiniz. Bir də onu qeyd edim ki, Beynəlxalq Təhsil Mərkəzi də göndərdiyi, buradan Türkiyədə təhsil almaq üçün göndərdiyi tələbələrə də təqaüd ayırır. Təbii ki, yaxşı oxuyanlar daha çox tərcih olunur, onlara daha çox üstünlük verilir. 100 nəfər tələbə bir də Beynəlxalq Təhsil Mərkəzindən təqaüd ala bilər. Bir də mən ümumiyyətlə buradan tamaşaçılarımıza da bir sual vermək istəyirəm. Bu sualı niyə verirəm? Bilirəm, indi verilişimiz canlı yayım olsa da zənglər qəbul edə bilmirik vaxt azlığından. Amma bir özünüzə sual verin ki, belə deyək, Beynəlxalq Təhsil Mərkəzi uzun illərdir bu sahədə fəaliyyət göstərir. Yüzlərlə bir artıq neçə ildir ki, bura tələbələr də gəlir. Amma niyə bizə inanmağı tərcih etmirsiniz və ya Beynəlxalq Təhsil Mərkəzinə? Siz kimsə qeyri bu sahədə ümumiyyətlə aidiyyatı olmayan insanlara inanmağı tərcih edirsiniz? Yəni bu sualı mən düşünürəm ki, bir özünüzə verin. Nəyə görə deyirəm? Çünki bu şayələrə inanaraq siz övladınızın gələcəyi ilə oynaya bilirsiniz və hər kəsin, hər bir valideynin borcudur ki, övladına bilirsiniz nə mirası qoysun. Təhsil miras olaraq ən gözəl mirasdır. Belə bir deyim də var, Ramal müəllim, deyirlər ki, yaxşı övlad neynir ata malını, pis övlad neynir ata malını. Bunun hər kəs yəqin ki, anlamını bilir. Ona görə ən gözəl miras təhsildir. Bunu unutmayın, vaxt da daralır. Ramal müəllim, vaxt daralır. Bəli, vaxtımız azalır. Valideynlərimiz təbii ki, burada seçim mərhələlərini gözləyirlər. Hətta 70 bal, 80 bal olan övladlarımız var. Onlar belə gözləyirlər ki, bəlkə bu ballar Azərbaycanımızda hansısa bir universitetə düşə bilərik. Təbii ki, bu arzudur, istəkdir və ümiddir. Amma biz də bilirik ki, bu balların Azərbaycana qəbul olmaq çətin məsələdir. Ona görə yenə biz nə deyirik? O ballar varsa, təbii ki, buradakı nəticələrini gözləsinlər. Amma bir yandan da bu tərəfdəki qeydiyyatımızın bitmək üzrədir vaxtı. Ona görə də biz deyirik ki, valideynlərimiz bronlaşdırsınlar. İndidən müraciət etsinlər. Heç bir ödəniş etməyəcəklər. İxtisaslarını seçək, universitetlərini seçək, bron etdirək və buradakı nəticələrini gözləsinlər. Əgər nəticə onları qan etsə, yenə heç bir ödəniş etmədən sənədlərini bizdən götürüb təhsillərini davam edə bilərlər. Yox, nəticə onları qan etməsə, təbii ki, seçdikləri universitet və ixtisas üzrə rahat bir şəkildə gedib təhsilini alacaqlar. Aha. Bizim vaxtımız daralır birinci hissədə. Təbii ki, sona çatmır, verilişimiz hələ davam edəcəkdir. Ona görə diqqətiniz bizdə olsun. Amma Ramal müəllim, bir də attestatla qəbul olduqdan sonra diplomda təsdiq olunub olmaması ilə bağlı problem yarana bilərmi? Belə bir fikirlər var. Heç bir problem yoxdur. Biz hər zaman göstəririk. Bax, illər əvvəl diplomla, attestatla təhsil alan tələbəmizin diplomudur. Gördüyünüz kimi üzərində tələbənin ad soyadı və bitirdiyi ixtisas qeyd olunub və ingilis dilində məlumat. Diplom beynəlxalq bir diplomdur. Bu həmin diplomun apostilidir və bu da həmin diplomun təhsildə keyfiyyət və təminat agentliyi tərəfindən diplomun təsdiqidir. Gördüyünüz kimi diplomun üzərində nə imtahan növü yazır, nə də ki bir şey, attestat. Sadəcə diplom tam qanuni şəkildə təsdiqlənib, dövlət rüsumunu ödəməklə diplom tam olaraq Azərbaycanda təsdiqini tapır. Valideynlərimizin bununla bağlı narahatçılığı olması, bu da Əşrəfin, Əşrəf də attestatına qəbul olub. Gördüyünüz kimi bu onun tələbə biletidir, qeyd etdiyim kimi. Bu da onun yaşam icazəsi. Tələbə biletinin üzərində də hər kəsə eyni tələbə bileti verilir, hər kəs eyni məsələn təhsil haqqını ödəyir və eyni də diplomu alırlar. Belə, birinci hissəmiz geridə qaldı, veriliş sona çatmadı qeyd etdiyim kimi. Qısa fasilədən sonra biz attestatla təhsillə bağlı digər məqamlara da toxunacaq, ona görə fikriniz bizdə olsun. Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız
və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq təhsil mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bəli, hörmətli tamaşaçılar, siz də Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlaya bilərsiniz. Nəyə görə? Çünki Beynəlxalq Təhsil Mərkəzi sizə xaricdə təhsili əl çatandır, attestat vasitəsilə müraciət edərək imtahan vermədən, ola bilər ki, burada imtahanlarınızı vermişsiniz, amma biraz nəticələriniz uğursuz olubdur, istədiyiniz fakültəyə qəbul ola bilməmişsiniz, vaxt da daralır və düşünürsünüz ki, artıq nə edəcəyi, hara müraciət edəcəyi, elə bizi indi izləyirsinizsə, müraciət edə biləcəyiniz ünvan, güvənə biləcəyiniz ünvan, bax, bu çox önəmlidir. Beynəlxalq Təhsil Mərkəzidir. Bunu mən niyə deyirəm buradan? Çünki, birincisi, Beynəlxalq Təhsil Mərkəzi və onun rəhbəri Ramal Şəmşədli, yəni uzun illərdə efirimizdən çıxış edir və dediyi buradan o xidmətlər ki var, şirkətinin xidmətləri, onları da biz tələbələr vasitəsilə görürük ki, reallaşdırırlar. Əşrəf, bax, sən attestatla qəbul oldun, düzdür, burada imtihan verirdin, hazırlaşdın, oldu da, yəni indi oldu ki, biraz nəticən balın çatmadı. Attestatla qəbul olubsan, orada sənin oxumağında, universitet, o nədir, imtahanla qəbul olanlarda bir fərq varmı? Çünki burada belə bir fikir də var ki, əşi attestatla qəbul olub, necə olacaq, universitet elə belə universitetdir, nə, belə fikirlər yox, var. Yox, tamamilə yanlış bir düşüncədir. Təhsillər eyni səviyyədə olur, istər attestatla olsun, istər qəbul, normal imtahan şəklində qəbul olsun. Müəllimlər eyni dərslər verir hər kəsə. Eyni universitetdə oxuyursunuz? Bəli, bəli. Hamısı eyni olur. Eyni olur, yəni heç bir fərq yoxdur. Bəli, bəli. Eyni də bütün o tələbələr üçün yaradılan, orada bilirəm ki, şərait var ki, güzəşlər var ki, eyni bəli. Şeylərdən istifadə edirsiniz. Bəli, bəli, tamamilə, hamısı eynidir. Yəni, bu məsələyədə tələbə özü cavab verir ki, hər şey eynidir. İstər attestatla qəbul olsun, istər imtahandan heç bir fərqi yoxdur. Ramon müəllim, siz bu ilki tələbələriniz, ötən ilki tələbələriniz olsun, onların qəbulunu aldıqdan sonra onların buradan yola salınması, orada qarşılanması var mı orada bələdçiləriniz? Təbii ki, valideynlərimizin bundan bağlı nöqtə qədər narahatçılıq olmasın. Buradan tələbələrimiz biz istər valideyn getsin, istər getməsin, nümayəndəmizlə yola salırıq. Orada qarşılanma, yataqxana yerləşdirmə, təbii ki, yataqxana da əvvəlcədən müəyyənləşdirilir bir tərəfindən. Niyə? Çünki tələbələrimiz getdiyində ateldə qalsalar, əvvəlcədən yataqxana tutulmadıq təqdirdə bir çox maddi xərclər də, ziyançılıq da orada çəkirlər. Ki, orada yataqxana tapmaq da, yəni gec gedildiyi təqdirdə çətin məsələ olur. Yəni 10 günə, 15 günə yataqxana tapılır və 10-15 gün tələbəmiz gedib ateldə qalırsa, bu da ciddi mənada da həm maddi zərərə yol açır, həm də ki, tələbəmizin dərsləri başlayır, bilmir yataqxana yerləşsin, bilmir dərsinə mi uyğunlaşsın, şəhərimi tanısın. Yəni bunların hər biri böyük bir problemə çevrilir. Ona görə biz əvvəlcədən şəhər-şəhər bizim nümayəndələrimiz var. İndi Əşrəf özü də bilir. Burada tələbələrimizi biz normal qaydada nümayəndəmizlə yola salırıq. Orada birbaşa yataqxana yerləşdirilir. Dərhal universitet qeydiyyatları tamamlanılır. Universitetindən şəhərlə tanış olurlar və sonra da dərslərə normal tələbələr kimi başlayırlar. Yəni valideynlərimiz və bu prosesdə orada bitmir. Tələbəmiz universiteti bitirənə qədər biz daimi tələbələrimizin yanında oluruq. Yəni, çünki elə olmasaydı, bugün Əşrəf 3-cü kursu bitirib və bizlə əlaqəsi olmasaydı, biz ona köməklik göstərməsəydik, nə Əşrəfin valideyni ikinci səfər evladını bizə əmanət eləyərdi, nə də ki, Əşrəf bugünkü gündə studiya çıxardı. Ona görə valideynlərimiz bilməlidirlər ki, Beynəlxalq Təhsil Mərkəzi 8 ildən artıq fəaliyyət göstərir, rəsmi qeydiyyatı olan, vergi ödəyicisi olan bir şirkətdir, hər şey tam rəsmi bir şəkildədir. Bir də bu alıq oluşmasın ki, valideynlərimizi biz övladımızı pulla universitetə yerləşdiririk. Yəni sizin ödədiyiniz oradakı məbləğ xidmət haqqıdır. Bu zaten var olmuş, bütün hər kəsə sunulmuş bir proqramdır ki, hər kəs bu proqramdan istifadə edə bilər. Beynəlxalq Təhsil Mərkəzi nə edir?
Lazımı sənədlər vaxtı-vaxtında sistemə yüklüyür. İxtisas seçimində düzgün bir şəkildə kodlaşdırması nedir? Gələn mesajları vaxtı-vaxtında cavablayır, qəbulu həyata keçirdir, təhsil haqqı ödəməkdir, oradakı proseslərin xidmətini göstərir. Və bunun da nəticəsində valideyn xidmət haqqı ödəyir. Bəzən valideynlərimiz, yenə deyirəm, dələduzların, mövsümü şirkətlərin heç vaxtı qurban olmasın. Nə bilim, sıfır manatla Türkiyədə təhsil alın, xidmət haqqı ödəmədən, nə bilim, Türkiyədə təhsil alın. Yəni, xidmət, bu, yenə deyirəm, bir proqramdır. Bütün ölkələr arasında bu proqram var və rəsmidir. Qeyd edim ki, universitetlərin hər biri dövlət universitetidir. Hər birinin diplomu nəinki Azərbaycanda, bütün ölkələrdə tanınır. Beynəlxalq təhsil mərkəzi və yaxud da ki, digər şirkətlər fərq etməz. Bunlar sadəcə bu prosesin baş tutmasında sizə köməkli göstərir. Yardımcı bir şirkətdir. Çünki bizim vaxtımızda, məsələn, belə xidməti şirkətlər yox idi. Mən də qardaş ölkə Türkiyədə təhsil almışam. Qəbul prosesimdən tutmuş, ora yerləşməm olsun, yataqxana, universitet qeydiyyatı çox ciddi mənada çətinliklər çəkmişəm. Çətinlik və bu an stres də keçirə bilərsiniz və ya nədəsə bir sənədin toplanmasında, bir sənədin Türkiyə aparılmasında yanlışlıq da edə bilərsiniz ki, bu da bir böyük məsrəfə gətirib çıxaracaq, bir get-gəl. Amma şirkət bunu bilir, yəni ki, hansı sənədlər buradan getməlidir ki, sizin işinizi asanlaşdırır. Ona görə siz bir də o sıfır haqqı, sıfır manatla xidmət haqqı, belə bir şey ola bilməz. Hər bir şirkətin gördüyü işə görə mütləq ki, xidmət haqqısı var. Çünki orada şirkətdə əməkdaşlar var, çalışanlar var. Yəni. Təbii ki, o adla dəvət edirlər. Biz filan universitetin nümayəndəsiyik, bu xərclər var. Baxırsan ki, gəlir artıq üzü astarından da daha başa gəlir. Bir də bunu qeyd edim ki, Vəfa xanım, bax, qeyd etdiyim kimi bu Əşrəfin tələbə biletidir. Bu onun yaşama icazəsidir. Əgər bu yaşama icazəsi alınmasa, orada tələbə olmasına baxmayaraq deportasiya olunur. Yəni, çünki sizə vaxt verilir. 3 ay içərisində bu yaşama icazəsini biz almalıyıq. Yaşama icazəsi, yəni bizim fikirləşdiyimiz qədər asan olmur. Elə heç də asan deyil. Ən çətin məsələlərdən biri, bilənlər bilir ki, yaşama icazəsinin alınmasıdır. Bunu sizin müraciət etdiyiniz şirkət öz boynuna götürmürsə, sizin övladınız orada oxuya bilməyəcək. Ona görə biz buradan deyirik ki, köklü, uzun illərdir bu işdə olan, bu işin peşəkarlarına müraciət edin. Yoxsa əks halda mümkün olmayacaqdır. Təbii ki, biz burada xəbərdarlıq etməliyik. Xəbərdarlığımızı edək, valideynlərimiz mütləq şəkildə diqqətli olsunlar. Ən əsası da, yenə deyirəm, valideynlərimiz təbii ki, ümidlidir, yenə deyirəm. Mən bütün gənclərimizə uğurlar arzulayıram. Təbii ki, Azərbaycanımızdakı universitetlərimiz də çox gözəl universitetdir, çox gözəl təhsil verirlər. Hətta dünya reyting cədvəlinə düşən bizim universitetlərimiz də var. Bizim burada məqsədimiz nədir? Bizim burada məqsədimiz odur ki, yəni bizim valideynlərimiz əziyyətlə, zəhmətlə övladlarını böyüdüblər və müəyyən hazırlıqlara göndəriblər və 11 ilin nəticəsində bu attestatı əldə ediblər və sonuçda da yenə hazırlaşıb hansısa bir qruba, fərqi yoxdur, 1, 4, 2, 3 gedib imtihan veriblər. Ola bilər ki, stresdən, həyəcandan, hansısa bir səbəbdən ya kodlaşdırmanı düzgün apara bilməyiblər, nəticə az toplayıblər. Yəni, biz istəyirik ki, o övladlarımızın təhsil arzusu, xəyalı, onların gələcək kariyerası həm ürəklərində qalmasın, həm də valideynlərimiz, məsələn, pis olmasınlar. Çünki hər birimizin övladımız var, əziyyətlə övlad böyüdürük. Bəli, onların xoşbəxtliyi üçün hər birimiz əlimizdən gələn edirik, valideynlər də edir. Və onların da xoşbəxt olması ilk növbədə təhsillərinin yaxşı olmasıdır. Məsələn, 3 il əvvəl, təbii ki, bizim qardaşımız Malik, daha doğrusu Əşrəf, qardaşın adı da Malikdir. Malikdir, ona səhv Əşrəf, məsələn, 3 il əvvəl müraciət etdiyində, məsələn, deyək ki, onun ailəsi Əşrəfə dəstək verməsəkdir. Bu seçimi etməsəkdirlər, bugün Əşrəf qürurla bu televiziyada ola bilərdim, çıxış edə bilərdim və nəticəsini göstərə bilərdim. Xeyr, yəni demək istəyəm odur ki, siz elə fikirləşməyin ki, sizin övladınız az bal toplayıb, onların potensialı yoxdur, zəifdir və heç bir şeyi görə bilməz, universitet oxuya bilməz, gedib orada nə bilim çətindir, ay kəsiri qalanda universitetdən qovulurlar, belə bir ehtimallar yoxdur. Yəni, kəsirsiz, biz deyirik ki, kəsirsiz tələbə də olmur. Orada qovulma söhbəti Vəfa xanım yoxdur. Sadəcə ixtisası bildiyim qədər düz seçmək lazımdır ki, oxuya bilsinlər. Məsələn, bizə yüzlərlə müraciətlər var ki, biz baxırıq ki, az bal toplayıb, səbəb nədir? Birinci qrubu seçiblər, amma riyaziyyat və fizika fəndə marağı yoxdur. Yəni, sevmir, amma sırf kompüterə marağı var deyə o qrubu seçib, amma nəticəni az əldə edib. Və yaxud da ki, kimya, biologiya marağı yoxdur, istiqamətləndiriblər dördüncü qrupa ki, mənim övladım və ya qızım həkim olsun, bu gedib yenə nəticəni az toplayıb. Biz nə edirik?
Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda bir ilik olaraq və təhsildə inkişaf etmiş ölkələrdə tətbiq olunan ixtisas dəyərləndirmə testini həyata keçirdir. Bizə müraciət edilən hər bir kəs o testdən keçir. Testdə riyaziyyat, fizika, kimya, biologiyadan suallar deyil, günlük həyatımızda qarşılaşacağımız durumlara bizim reaksiyamızdır. Onun nəticəsində sistem müəyyən edir ki, bu gənc hansı xasiyyətdədir və bu xasiyyətə uyğun hansı ixtisaslardır. Biz o ixtisasları məsləhət edirik, danışırıq, ümumi ixtisaslar haqqında məlumat veririk və nəticə itibarilə ixtisasımızı seçir və %99 göndərdiyimiz tələbələrimizin hər biri Əşrəf kimi uğurlu bir şəkildə nəticə əldə edir. Həqiqətən də belədir, artıq bu yay aylarında neçənci tələbədir bizdə. Hər efirdə demək olar ki, Ramal müəllim tələbə ilə gəlir, o Türkiyədə təhsil alan və görürük ki, şəffaf şəkildə, yəni bu çıxarışdır, qiymət cədvəlləridir, çıxarışdır, göstəririk. Qiymətlər yaxşıdır, nəticələr yaxşıdır, tələbə bileti, tələbənin özü də deyir ki, dərslərim yaxşı gedir. Hətta, yəni bunu biz elementar olaraq nədən bilə bilirik? Tələbə təqaüd alırsa, bu o deməkdir ki, o gedib, yaxşı oxuyub ki, ona təqaüd veriblər. Hər şey qaydasındadır. Ona görə inanın ki, bilirsiniz, bəzən insan lazım olduğu insandan şübhələnmir, ya şirkətdən şübhələnmir, lazım olmayan məsələlərdən şübhələnir. Atistatla təhsil şübhə doğuracaq bir məqam, heç bir məqam yoxdur. Siz ürəklə müraciət edə bilərsiniz, sadəcə burada bir şübhəli məqam odur ki, doğru düzgün şirkətə müraciət edin. Əgər işbazlara, dələduzlara rast gəlsəniz, təbii ki, işləriniz yaxşı getməyəcək, ona görə burada diqqətli olun. Ramon müəllim, bizi bölgələrdən izləyirlər, buradan hər birini salamlayırıq, bütün bölgələrimizi salamlayırıq və bilirəm ki, bölgələrimizdə özünüz də vaxt var idi, ucqar bir kərtdən cavab bir uşaq idi, oğlan idi. Sonra Türkiyəyə getdiniz, təsir aldınız, kariyera qoyurdunuz, bir iş adamı oldunuz. Bəli. Onlar da istəyir elə olsun. Eynən Vəfa xanım, yəni çünki mən əslində özümü elə gördüyüm üçün, yəni bu nəticə gəlib çıxdığım üçün mən illada çalışıram ki, insanlara izah edəm ki, yəni narahat olmayın da, övladınız istəsə, yaxşı bir nəticəni əldə edə bilərlər. Biz onlara güvənək, onlara bu şansı verək. Ən azından, məsələn, yenə deyirəm, biz bu təhsili seçməsək, bizim alternativimiz nədir? Təbii ki, indi elə gənclər var ki, bizə müraciət edirlər, baxırıq ki, həqiqətən təhsil bunluq deyil. Onun çox gözəl əl qabiliyyəti var, hansısa bir peşə ixtisasına yönləndirilə bilər. Biz o istiqamətdə də dəstək veririk. İndi burada məsələ nədir? Suallar yaranır ki, müəllim, siz ixtisası necə düzgün şəkildə seçirsiniz ki, bizim övladlarımız gedir orada yaxşı şəkildə təhsil alır. Qabiliyyət və bacarıq məsələsi çox önəmlidir. Birinci növbədə biz övladımızı tanımalıyıq. Məsələn, əgər mənim övladımın idmana marağı varsa, gördüyünüz kimi Əşrəf nə dedi? Dedi, mənim uşaqlıq arzum. Bəli, bu çox önəmlidir. Amma yenə də üçüncü qrupa yönəlib, amma nəticə əldə edə bilməyib. Amma öz uşaqlığından olan arzusuna yönəldiyi üçün bugünkü gündə fakültə birincisidir. Və üçüncü kursu yüksək səviyyə ilə bitirib və təqaüd alır və ölkəmizə artıq gələn il bitirir. Və qeyd edirəm ki, Əşrəfin oxuduğu universitetdə də Vəfa xanım, 50-dən çox ölkədən tələbə təhsil alır. O tələbələrin içərisində birinci olmaq bizim ölkəmizin qürurudur, fəxridir. Bu da çox önəmlidir. Ona görə, məsələn, riyaziyyat fizika marağı yoxdur övladımızın. Biz demirik ki, riyaziyyat fizika fənni pisdir. Əlbəttə ki, bütün fənlər yaxşıdır. Amma, yəni mənim övladım bu fənə marağı yoxdursa, mən onu məcbur edə bilmərəm. Maraq olan fənlər üzərində getməliyəm. Humanitar marağı varsa, humanitar yönümlü ixtisaslar seçməliyik və yaxud da ki, heç bir fənlərə marağı yoxdur, amma idmanı sevir. Əşrəf necə idman sevirsə, onlar da onun kimi. Biz istiqamətləndiririk, idman fakültəsində oxuyur. Gözəl yemək bişirmə qabiliyyəti var. Biz istiqamətləndiririk, turizm fakültəsində aşbazlıq ixtisası var, ona yönləndiririk. Və yaxud da ki, gömrük fakültəsi var, fövqəladə hallar var, nə bilim, bədən tərbiyə var, turizm var, elektrik, elektronik var. Məsələn, təsərrüfatla təsərrüfatı sevirsə, agronom sahə üzrə ixtisaslar var bizdə, ziraat mühəndisliyi. Və yaxud da ki, heyvanı sevirsə, onunla bağlı ixtisaslarımız var, sosiologiya, psixologiya. Yəni, bütün övladlarımızın istedadına, götürümünə, qabiliyyətinə uyğun ixtisaslarımız mövcuddur. Yetər ki, onlar övladlarını inansınlar, müraciət etsinlər, qeydiyyatlarımız yekunlaşmaq üzrədir. Bilirsiniz, ayın axına qədər Türkiyə Dövlət Universitetlərində qeydiyyatlar davam edir, amma yerlər azalır. Biz deyirik ki, yenə buradakı nəticəni valideynlər gözləyə bilərlər, amma buradakı şansı da əldən verməsinlər. Müraciət etsinlər, tam ödənişsiz bir şəkildə bronlaşdıra bilərlər. Konsultasiya ödənişsiz, kreditlə təhsili həyata keçirdirik.
Gör. Bir de təcrübə, məsəl üçün Beynəlxalq Təhsil Mərkəzi göndərdiyi tələbələr bura yay tətilində gəldikdə bir çox şirkətlər var ki, əməkdaşlıq edir Beynəlxalq Təhsil Mərkəzi, ora təcrübəyə göndərir. Yəni təcrübə keçirlər. Bu da üstünlükdür təbii bəli, ki. Bəli, təcrübə keçirlər, çünki iş təcrübələri yaranırlar. Artıq nəyə görə o ixtisas oxuduğunu bizim gəncimiz başa düşür və bitirib gəldikdən sonra da rahat bir şəkildə işləyə bilir, işini tapır. Və bu sahədə də biz Beynəlxalq Təhsil Mərkəzi dəstək veririk. Qeyd edeyim ki, yenə valideynlərimizin bir narahat olduğu səbəbdən odur ki, diplom Azərbaycanda tanınmaz, yəni atestatla gedilən universitetlər elə belə universitetlərdir. Baxın, iyul ayında bir statistik var, Təhsildə Keyfiyyət və Təminat Agentliyinin öz saytında qeyd olunub. Ümumi olaraq iyul ayında 937 dənə xarici ölkələrdə təhsil alan tələbələrin diplomu təsdiqə göndərilib. Onlardan, Vəfa xanım, 754-ü müsbət cavab alıb, yəni 754 nəfərin diplomu təsdiqlənib. 183 nəfərin diplomu təsdiqlənməyib. Bunların təsdiqlənməmə səbəblərinə baxdığımızda yenə bu məlumatlar Təhsildə Keyfiyyət və Təminat Agentliyinin saytında yazılan məlumatlardır. 142 nəfərin vaxt azalması. Məsələn, qiyabi olaraq təhsil alıblar, giriş çıxışlarına diqqət etməyiblər və yaxud da ki, əyanı təhsil alıblar, qiyabi kimi get-gəl etdiklərinə görə diplomları təsdiqlənməyib. Onlardan 17 nəfəri əzazlıq ixtisasıdır ki, əzazlıq ixtisasının qiyabi forması yoxdur. Ancaq əyanidir, amma bunlar nə ediblər? Qiyabi formada təhsil alıblar. Bu universitetlərin heç birinin içərisində Türkiyə dövlət universitetləri yoxdur. Rusiya var, Ukrayna var, Gürcüstan var. Bu ölkələrdən təhsil alıblar. Təbii ki, diplomlarda bu şərtlər olmadığına görə, qaydalar uyğun olmadığına görə təsdiqlənməyib. Qeyd edeyim ki, yenə Təhsildə Keyfiyyət və Təminat Agentliyinin saytında diplomu tanınmayan, yeni il üçün deyirəm, diplom tanımayan universitetlər siyahısı var. 26 dənə orada universitet var. Onların içərisində nə bir dənə Türkiyədən dövlət universiteti var, nə də bir dənə özəl universiteti var. Yəni, valideynlərimizin diplomun təsdiqi ilə bağlı nöqtə qədər narahatçılıq olmasın. Rəsmi məlumatdır hər biri və istəsələr biz buradan yenə deyirik, Elm və Təhsil Nazirimizin 146 qaynar xətt nömrələri var. Onlarla əlaqə saxlayıb dəqiqləşdirə bilərlər. Yəni, bu proqram da beynəlxalq bir proqramdır, bütün ölkələr arası var. Və biz özümüz də şahid oluruq da bizim ölkəmizə Afrika ölkələrindən, Pakistandan, Türkiyədən, Hindistandan, Avropa ölkələrindən, Rusiya, Ukrayna, Gürcüstandan nə qədər ölkə vətəndaşları var ki, əcnəbi tələbələr bizim ölkəmizə təhsil alır. Evet. Həm magistr, həm bakalavr, həm doktorantura. Bunlar necə təhsil alırlar? Eyni bizim proses kimi. Biz gedib xarici ölkələrdə imtahansız necə təhsil alırlar? Daha doğrusu bu imtahansız deyil, Vəfa xanım. Yəni biz 11 il bunu əldə etməyimiz üçün 11 ilə imtahan vermişik. 11-9-dan imtahan vermişik, 11-ci sinifdə də yenə biz bitirdiyimizdə 3 fəndən imtahan veririk və bizim Azərbaycandakı universitetə qəbul olmağımız üçün buradakı 300 balın rolu var. Bəli. Və bu nəticə ilə də biz gedib qardaş ölkə Türkiyədə təhsil alırıq, Almaniyada, İtaliyada, İspaniyada, nə bilim, Kanadada, Amerikada, bir çox ölkələrdə Rusiya, Ukrayna təhsil alırıq. Beynəlxalq Təhsil Mərkəzi sadəcə bakalavr qəbulunu həyata keçirtmir. Magistratorda qəbulumuz var. Sadəcə bakalavr diplomlarının bizə təqdim etməklə bir gün, iki gün içərisində magistratura da qəbul ola bilərlər. Eyni qaydada magistr diplomlarını təqdim edərək tam şəkildə imtahansız bir formada bir gün, iki gün içərisində doktorantura proqramlarına da daxil ola bilərlər. Yəni bütün aşamalarda təhsilin növləri bizdə var. Qiyabi, məsələn bizdə bilirsiniz ki, xanımlarımız ən çox müraciət eləyir, təhsil almaq istəyiblər, amma evləniblər, hansı səbəbdən oxuya bilməyiblər, amma yenidən oxumaq istəyirlər. Təbii ki, onlar üçün qiyabi təhsillər də mövcuddur. 3 dildə qiyabi təhsil var. Həm türk dilində var, həm ingilis dilində var, həm rus dilində var. Bütün ixtisaslarımız var. Yetər ki, valideynlərimiz müraciət etsinlər. Regiondan bizi izləyənlərə də bildirmək istəyirəm ki, bizim jurnalımız var, Haşda Təhsil Jurnalı. Sizin A-dan Z-yə nə suallarınız varsa, hər biri bu jurnalda qeyd olunub. Orada yaşam xərcləri olsun, təhsil haqları olsun, universitetlər olsun, tələbələrimiz, diplomun təsdiqi, hər bir şeylə bağlı bütün məlumatlar var. Bunları tam ödənişsiz bir şəkildə biz sizə PDF formatında da göndərə bilərik. Eyni zamanda regionlardan bizi izləyən valideynlərimiz də əgər mərkəzimizə gələ bilmirlərsə Bakıya, onlayn bir şəkildə, görüntülü bir formada bizdən konsultasiya xidmətində ala bilərlər. Çox təşəkkür edirəm Ramal müəllim gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, Beynəlxalq Təhsil Mərkəzinin ünvanı Əhməd Rəcəbli küçəsi 189-da yerləşir. Nömrələri görürsünüz, zəng edə bilərsiniz. Beləliklə, Beynəlxalq Təhsil Mərkəzinin direktoru Ramal Şəmşədli və Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə Türkiyədə təhsil alan tələbə Əşrəf Heydərov studiyamızın qonaqları idi. Qısa fasilədən sonra proqramımız davam edəcək.
Nömrə 1 Tədris Mərkəzi təhsil sahəsində keyfiyyətli tədris ilə seçilən hazırlıq müəssisəsidir. Mərkəzimiz 2016-cı ildən etibarən fəaliyyətə başlamış, hər il yüksək nəticələri və yüksək uğur faizi ilə fərqlənir. Müasir standartlara cavab verən dərs otaqları, təcrübəli və peşəkar müəllim kollektivi, həftəlik və aylıq sınaq imtahanları, şagirdlərin zəif olduğu fənlərdən əlavə ödənişsiz dərslər, aylıq valideyn iclasları, valideynlərin hər zaman dərslərdə oturma imkan kimi üstünlüklərimiz var. Fəaliyyət sahələrimiz genişdir. Buraya məktəbə qədər və ibtidai sinif hazırlığı, təkmilləşmə və buraxılış imtahanlarına hazırlıq, abituriyent hazırlığı, yüz və sat hazırlığı, müəllimlərin işə qəbulu və magistr hazırlığı, xarici dil kursları, fənlər üzrə hazırlıq daxildir. Mərkəzimizdə dərs deyən müəllim və təcrübəli idarə kollektivi öz sahəsində peşəkar şəxslərdir. Bilik saatı davam edir və növbəti saatımızda biz nömrə 1 tədris mərkəzi və orada görülən işlər, xidmətlər, hazırlıq istiqamətləri hansı nələr üzrədir? Bu haqda sizə məlumat verəcəyik. Studiyamızın qonağı isə nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsanovdur. Samin bəy, xoş gördük sizi, xoş gəlmişsiniz. Samin bəy, təbii ki, biz istərdik ilk öncə nömrə 1 tədris mərkəzi, onun fəaliyyəti, xidmətləri, filialları, yenilikləri bu haqda məlumat verəsiniz. Bəli, mən də salamlayıram hər kəsi. Nömrə 1 tədris mərkəzi 2016-cı ildən fəaliyyətə başlayıb. Mərkəz filialımız Həsən Əliyev küçəsində yerləşir və bir filialla başlayan nömrə 1 tədris mərkəzi hal-hazırda 11 filial və bir uşaq bağçası ilə xidmətinizdəyik. Nömrə 1 tədris mərkəzinin Bakıda, Sumqayıt, Bakıda çoxsaylı filialları var. Sumqayıtda, Xırdalanda, Lənkəranda filiallarımız var. Bundan başqa nömrə 1 tədris mərkəzinin nömrə 1 uşaq bağçası da var ki, bu da nömrə 1 tədris mərkəzinin, yəni belə deyək, uşaq bağçası olaraq bir filial olaraq fəaliyyət göstərir və Neftçilər metrosuna yaxın yerləşir. Burada da 1 yaşdan 5 yaşa qədər uşaqlar Azərbaycan və Rus bölməsi üzrə qəbul olunur. Çox gözəl. 2024-2025-ci tədris ili üzrə siz bildiyim qədər artıq dərslərə də start vermişsiniz. Hansı filiallarda və neçənci siniflər üçün? Bəli, nömrə 1 tədris mərkəzi artıq 2 ildən çoxdur ki, qəbul imtahanları, buraxılış imtahanlarının erkən keçirilməsi əlaqədar olaraq 9 və 11-ci siniflərin dərslərini daha tez başlayır avqust ayında. Burada mərkəz, Əhmədli, Neftçilər, Sumqayıt, Yasamal, yəni əvvəlki illər daha əvvəl fəaliyyətə başlayan filiallarımızda avqust ayının 12-sindən etibarən dərslər başlayır. Bəzi filiallarımızda hətta avqust ayının 1-dən etibarən başlayıb. Burada təbii ki, aprel, may, iyun, iyul aylarında qeydiyyatdan keçən 9 və 11-ci siniflərin dərsləridir ki, bunları biz daha tez başlayıb, proqramı daha tez bitirmək istəyirik ki, mart və aprel ayında imtahanlar olacaq və imtahanlara şagirdlər daha hazırlıqlı olsunlar. Buna baxmayaraq, sentyabr ayında da qruplarımız olacaq ki, hətta yay aylarında qeydiyyatdan keçib hələ də rayonda olanlar var, istirahat edənlər var ki, biz onları da düşünürük və dərslərimiz sentyabrda yenə də yeni qruplarla sıfırdan olaraq başlayacaq. Aha, çox gözəl. Və fəaliyyət sahələrinizi biraz da geniş açaq tamaşaçılarımız üçün. Nömrə 1 tədris mərkəzi demək olar ki, bütün yaş qrupları üzrə fəaliyyət sahələri mövcuddur. Qeyd etdiyim kimi nömrə 1 uşaq bağçası 1 yaşdan 5 yaşa qədər şagirdləri qəbul edir. Bundan başqa kurslarımızda, filiallarımızda məktəbə qədər hazırlıq, ibtidai sinif və after school, 5, 6, 7-ci siniflər üçün təkmilləşmə kursları, 8, 9, 10, 11-ci siniflər üçün buraxılış və abituriyent hazırlığı, xarici dillər üzrə hazırlıq, magistr, MIQ sertifikasiya, IELTS, YÖS, SAT hazırlığı və xaricdə təhsil üzrə fəaliyyətlərimiz davam edir. Aha. After school, bu nədir? Yəni bunu açardıq tamaşaçılarımız üçün. After school açılışı məktəbdən sonra deməkdir. Biz əsasən ibtidai siniflər üzrə 1, 2, 3, 4-cü siniflərin belə bir layihə irəli sürmüşük keçən ildən. Burada ibtidai siniflər məktəbdən əvvəl və yaxud da məktəbdən sonra kursumuza yaxınlaşaraq 4-5 saat ərzində məktəb dərslərinin edilməsi, ev tapşırıqlarının izahı və həlli,
Hətta orada nahar yeməyi var. Məsələn, səhər dərsə gedənlər gün orta gəlir və yeməyini yeyir. Ondan sonra saat 6-ya qədər dərslərdə iştirak edir. Əgər gün orta növbəsi oxuyursa, səhər saat 9-dan 1-ə qədər kursumuzda olur. Yenə də yeməyini yeyib məktəbə gedir. Burada after school-un əsas üstünlüyü ondan ibarətdir ki, şagirdlər ev tapşırıqlarının izahı ilə yanaşı, həm də əlavə ingilis dili dərsləri, aylıq gəzintilər, çay və şirniyyat saatı və dərnəklərlə məşğul olurlar. Şagirdlər ən çox valideynlərin əziyyət çəkdiyi məqam odur ki, ev tapşırıqları çox olur. İbtidai siniflərdə xüsusən proqramın, kurikulum proqramının çətinliyi, valideynlərin belə deyək də burada əziyyəti, yəni izahı. Valideyn ola bilər, dərsi bilir, mövzunu bilir, amma şagirdlərə izahı lazımdır ki, nəyə görə 2 üstə 2 gələndə 4 eləyir. Bunu izahlı şəkildə biz həll eləyirik və şagirdlər də həm məktəb dərslərinə daha yaxşı hazırlaşmış olurlar, valideyn də o əziyyətdən qurtulmuş olur. Eyni zamanda məktəb qiymətləri də yaxşı olur və gələcəyə daha yüksək nəticə ilə və baza ilə növbəti siniflərə keçmiş olurlar. Ən əsası da həm uşaqların, həm də valideynlərin evdə boş, asudə vaxtları da olur. Çünki dərslər artıq bilirəm ki, orada edilir. Dərslər dedikdə sizin tapşırıqlarınızdan təbii ki, söhbət gedir. Məktəbə gedəcəksə, səhər gəlir, əgər gün orta gedəcəksə və yaxud da səhər dərsə gedirsə, səhər dərsdən çıxır, gəlir, 6-ya qədər bütün hər şeyi həll edir. 6-dan sonra artıq şagird evdə dərs eləmir. Dərs eləmir. Artıq eləmiş olur və asudə vaxtı olur. Və valideynlə boş vaxt keçirə bilər, gəzə bilər. Dünya görüşünün artırılması üçün bir şeylər etmək olar. Deməli, Samin bəy, çox qısaca deyim ki, Sovet dönəmində, yəni mən Sovet dönəminin şagirdi olmuşam, orada da Rus sektorunda təbii ki, təhsil aldığım üçün prodlyonka deyilən bir şey var idi. Elə bu da after school anlamına gəlirdi ki, biz də eyni şeyləri orada edirdik, dərslərimiz edirdik, qidalama. Hətta bizi yatızdırırdılar orada, bir saatlıq bir yuxu vaxtımız var idi ki, bir dincimizi də alaq. Yəni, eyni şey demək ki, nömrə bir tədris mərkəzində də var. Orada yatmaq yox, boş vaxtlar olur ki, istirahat vaxtlarıdır. Şagirdlər orada beyni, yəni gimnastikası ilə məşğul olurlar. Yəni, belə deyərlər, deyək də, beyinlərini dincəldirlər. İndiki uşaqlar təbii ki, yatmağı çox sevmir. Sevmirlər. Ona görə başqa formada biz onları həll edirik. Bir sözlə, after school, yəni məktəbdən sonra dərslərin edilməsidir, orada deməli, başqa qidalanma, hər bir şey var. İngilis dili danışıq dərsləri, əlavə dərnəklər və aylıq tarixi ekskursiyalarda, tarixi məkanlara ekskursiyalarda eləyirik ki, şagirdlər həm əylənirlər, həm gəzirlər, həm oxuyurlar. Bir sözlə, valideyni əziyyətə salmırlar. Valideyn üçün bu, yəni, çox arzu olunan bir şeydir, mən sizə deyərdim. Deməli, nömrə bir tədris mərkəzində güzəşli təhsil var, hər zaman yəni, buradan vurulursunuz. Bir də təqayüdlü təhsil var. Güzəşli anladıq, bəs təqayüd? Nömrə 1 tədris mərkəzi 2016-cı ildən etibarən, fəaliyyətə başladığı ildən etibarən, yəni tədris mərkəzləri içində üstünlüklərindən biri də təqaüd idi. Biz təqaüdü həm şagirdlər kursda, tədris mərkəzinin filiallarımızda oxuduğu müddətcə aylıq sınaqlarda 50% nəticəni keçdikcə təqaüd qazanırlar. Eyni zamanda 600 baldan yuxarı, 600 və daha yüksək nəticə ilə ali məktəblərə qəbul olduqda 4 il ərzində nömrə 1 təqaüdü almış olurlar. Ola bilər onların içində prezident təqaüdçüsü, universitetin verdiyi təqaüd, bizim verdiyimiz təqaüd üst-üstə gəldikdə elə tələbəmiz olub ki, 400-450 manat təqaüd qazanmış olur ümumilikdə. Bu da şagirdlər üçün, abituriyentlər üçün bir sistem oldu. Biz təkcə bunu abituriyentlərə yox, 5-ci sinifdən yuxarı hər kəsə təkmilləşmə, buraxılış və abituriyent hazırlığımıza hal-hazırda qeydiyyatdan keçənlərə 20-30% güzəşlərimiz və aylıq təqaüdümüz var ki, avqust ayının sonuna qədər yararlana bilərlər. O zaman güzəşlərdən danışdıqsa 8, 9, 10, 11-ci siniflər üçün hansı güzəşləriniz var? Bir daha onları xatırladaq. 8, 9, 10, 11-ci siniflərimiz üçün hal-hazırda 2 fəaliyyət sahəmiz var. Buraxılış imtahanlarına hazırlıq 3 fən üzrə və yaxud da abituriyent hazırlığı 5 və yaxud da 6 fən üzrə. Seçim şagirdlərdən asılıdır. Elə şagird 9-cu sinifdə oxuyur, 3 fən seçir. Eləsi var deyir ki, yox, mən daha yaxşı hazırlaşsın deyə valideyn deyir ki, 5 və yaxud da 6 fən seçsin. Burada seçim onlardan asılıdır. Seçərək 3 fən üzrə seçərsə 20%, 5 fən üzrə seçərsə 30% güzəştimiz var. Bu güzəşlər də filiallara görə dəyişir təbii ki. Bu minimum güzəşlərdir. Elə filiallarımız var ki, orada 40% güzəştimiz var. Bunun üçün də təbii ki, bizim filiallarımıza əlaqə saxlayaraq o güzəşləri və filiala görə olan güzəşt və təqaüd kampaniyası maraqlana bilərlər. Eyni zamanda buraxılış və abituriyent hazırlığımıza hal-hazırda qeydiyyatdan keçənlərə də aylıq təqaüd verilir.
Çox gözəl, mən də öz növbəmdə tamaşaçılarımızın nəzərinə çatdırım ki, nömrə 1 tədris mərkəzində 2024-2025-ci tədris ili üzrə 30%-dək güzəşli və təqaüdlü qeydiyyat davam edir. 4-5-6-7-ci sinif təkmilləşmə və liseyə hazırlığı, 8-9-cu sinif buraxılış imtahanlarına hazırlıq, 9-10-11-ci sinif buraxılış və abituriyent hazırlığına qeydiyyat üçün tələsin. Yeni tədris ili üzrə dərslər avqust və sentyabr aylarında başlayır. WhatsApp 055-253-5152, yəni artıq avqust ayında qeydiyyat başlayıbdı, dərslərdə başlayıbdı. Amma yeni qoşulanlar necə olacaq? Yeni qruplara mı bölünəcəklər? Bəli, yeni qruplar üzrə qeydiyyat davam edir. Eyni zamanda yeni açılmış Lənkəran Ramana filiallarımızda və eyni zamanda Gənclik filiallarımızda da sentyabrdan dərslərimiz başlayacaq və bunu da nəzərə alsınlar ki, bütün filiallarda başlamayır və başlasa belə qeydiyyatdan keçənlər, avqustun sonuna qədər qeydiyyatdan keçənlər sentyabr ayında yeni qruplarda dərslərə başlayacaqlar. Deməli, biz qeyd etdik ki, nömrə 1 tədris mərkəzi bir çox sahədə dedik, təhsilin bir çox qolları üzrə xidmətlər verir, hazırlıqlar var. Bir də sizdə xaricdə təhsil də var. Bəli. Xaricdə təhsil üçün qeydiyyatınız davam edirmi? Varsa hansı ölkələrdir? Bəli, hal-hazırda bir çox ölkədə xaricdə təhsil üzrə qeydiyyatımız davam edir. Bunlardan ən önəmlisi təbii ki, indi hər kəsin düşündürən qardaş ölkə Türkiyədir. Türkiyə dövlət universitetlərinə və özəl universitetinə qeydiyyatımız davam edir. Atestat 9-10-11 sinif qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəsi ilə və yaxud da pasportla, xarici pasportu varsa, xarici pasportla müraciət eləyib. Bir çox ixtisaslarda təhsil ala bilərlər. Bu ixtisaslara tibb, diş həkimliyi, fizioterapiya, hüquq, beynəlxalq münasibətlər, iqtisadiyyat, maliyyə, turizm, psixologiya, sosiologiya, sosial iş, mühəndislik bölümləri, idman və aviasiya və s. sahələr daxildir ki, avqust ayının sonuna qədər qeydiyyatımız davam edir. Heç bir imtihan vermədən qəbul olub Türkiyədə təhsil ala bilərlər. Deməli, Samim bəy, heç bir imtihan vermədən deyirik. Bu necə baş verir? Bunu biraz açıqlayaq. Belə ki, şagirdlərin buraxılış imtahanı nəticələri var, onların əlində müəyyən bir atestat var və 9-10-11 qiymət cədvəli ona görə deyirik ki, bu artıq bütün imtahanları əvəz edir Türkiyə üçün və bunun ortalama nəticəsinə görə qəbul olunur. Türkiyədə yalnız bir imtahan verəcək, o da Türk dili səviyyə təsbit imtahanıdır ki, şagirdin Türk dili səviyyəsi yoxlanılır. Əgər Türk dilisi yaxşıdırsa, birinci kursdan başlayır, Türk dilisi yetərli deyilsə, hazırlıqdan başlayır. Yəni, təkcə o imtahanı girir, bəzən valideynlər deyir ki, bəs deyiriz imtahan olmayacaq. O imtahan sadəcə şagirdin özünün irəli getməsi üçündür. İmtahan verməsin, hazırlıq oxusun. O artıq şagirdin seçimidir və yaxud da valideynin seçimidir. Əgər dil bilikləri yetərli deyilsə, elə hazırlıq olunması məsləhətdir. Yox, əgər imtahan verib birinci kursdan başlayacaqsa, nə gözəl, valideyn də şagird də bir il təhsil haqqından azad olunacaq və bir ildə qabağa düşmüş olacaq. Bu Türk dili imtahanı siz burada mı təşkil edirsiniz, yoxsa hansısa universitet təşkil edir? Bütün universitetlər özündə Türk dili səviyyə təsbit imtahanı keçirir. Sadəcə şagird ora gedib, orada iştirak eləyib, nəticə ala biləcək, bilməyəcək, biraz sual altındadır. Amma Azərbaycanda biz hər il keçirdirik dövlət universitetlərinin belə deyək, Türk dili səviyyə təsbit imtahanı keçiririk. Keçən il biz Balıkəsir Universitetinin imtahanı keçirdik. Bu ildə Balıkəsir Dövlət Universitetinin imtahanı keçiriləcək və orada iştirak eləyib, səviyyə təsbit imtahanı iştirak eləyib, sertifikat əldə eləyib, birinci kursdan başlaya biləcəklər. Deməli, Türkiyədə təhsil alacaq tələbələrin nəzərinə 25 avqust tarixində Bakıda Türk dili səviyyə təsbit imtahanı keçiriləcək. Əgər siz də Türkiyədə gedərək, daha doğrusu, əgər siz də Türkiyə getmədən elə burada imtahan vermək istəyirsinizsə və verərək sertifikat əldə etmək istəyirsinizsə, o zaman nömrə 1 tədris mərkəzinə müraciət edə bilərsiniz. Belə ki, sertifikat əldə edərək bir il hazırlıq oxumadan birinci kursa keçə bilərsiniz. Bunun üçün hansı nömrəyə müraciət edəcəksiniz? 055-203-5112. Deməli, imtahan Türkiyə getmədən burada imtahanı verə bilirlər, sizə müraciət etmək lazımdır və bu imtahanı verdikdən sonra sertifikat əldə edəcəklər. Evet. Və birinci kursu birinci kursdan başlamış olacaqlar. Başlamış olacaqlar. Bəli, qeyd edelim ki, 25 avqust tarixində qeyd etdiyiniz kimi Balıkəsir Dövlət Universitetinin imtahanı olmasına baxmayaraq, bütün universitetlər bu sertifikatı qəbul edir. Yəni, tələbə burada iştirak etməklə
qəbul olduğu universitetə aparıb o sertifikatı təqdim edə biləcək. Eyni zamanda mən bir nüansla çatdırım ki, bir çox universitetlər təkcə öz sertifikatını və ya Azərbaycanda Yunus Əmrə İnstitutunun sertifikatını qəbul edirlər. Bu ildə Balıkəsir Universitetinə qəbul olan azərbaycanlı tələbələrə buradan üzümü tutaraq deyirik ki, Balıkəsir Universiteti sadəcə 25 avqustda Azərbaycanda keçiriləcək öz imtahanının nəticəsini, yəni sertifikatını, bir də Yunus Əmrə İnstitutunun sertifikatını qəbul edir. Yəni, ora başqa universitetin türk dili sertifikatını aparıb versələr, onu qəbul etməyəcək. Çünki Azərbaycanda o imtahanını keçirdir və bildirir ki... Hə, demək bu Balıkəsir üçündür. Balıkəsirdə oxuyanlar üçündür. Amma başqa universitetdə oxuyanlar fərqi yoxdur. İmtahana girib sertifikatı aparıb verəcəklər. Hə, keçərlidir. Başqa universitetlər üçün, amma keçərlidir. Bəli, sadəcə bəzi universitetlər yenə də Balıkəsir Universiteti kimi öz imtahanını keçirərsə, deyəcək ki, gəl ora gir. Ona görə elanda qeyd olunub və paylaşılıb ki, Bakıda keçirildiyi üçün azərbaycanlı tələbələr Bakıda iştirak eləsin. Bir də Balıkəsirə gedib orada imtahana qatılmasınlar. Bu, təbii ki, yol xərcini nəzərə alaraq, gediş-gəliş və oradakı nəticəni nəzərə alaraq burada iştirak eləyib, rahat şəkildə sertifikatını əldə edə bilərlər. Deməli, bu sertifikatı əldə etdikdə birinci kursu həmin o sertifikatla oxuya biləcəklər? Birinci kursa artıq götürülür tələbə. Götürülür. O deməkdir ki, bu birinci kursdan başlaya bilər. Aydındır. Bunun üçün, yenə də qeyd edirəm, 25 avqust tarixində bu keçiriləcəkdir. Tələsin, əgər Balıkəsir Universitetinə qəbul almışsınızsa və ya oranı düşünürsünüzsə, məhz bu imtahanda iştirak etməlisiniz. Digər universitetlərin, bir də Yunus Əmrə dediniz universitetini qəbul edir. Amma digər universitetlər də deyir ki, Samin bəy Balıkəsir Universitetinin türk dili imtahanını, sertifikatını qəbul edir. Bu, çox önəmli məlumatlardan biriydi. Deməli, qeyd edirəm, Nömrə 1 tədris mərkəzində güzəşlər davam edir. 30%-də güzəşlər var. Belədirmi, Samin bəy? Bəli, bəli. Aha. Ümumi götürdükdə filiallarımızda güzəşlərimiz filiala görə dəyişir. İndi valideynlər müraciət elədiyi vaxta görədir. Çünki biz bu sosial şəbəkələrdə də paylaşırıq verilişlər hər an. Bir həftə sonra valideynin qarşısına çıxa bilir və bildirir ki, biz izlədik, orada demişsiniz 30% güzəşt var. Bugün üçün bəli, filiallarımıza görə 20-30%-ə dək güzəşlərimiz var. Bu təbii ki, bəzi filiallarımızda limitin dolmasından asılı olaraq bir gün sonra, iki gün sonra, üç gün sonra bağlana bilər. Amma yenə də istənilən halda güzəşlərimiz avqust ayının sonuna qədər davam eləyəcək. Bəziləri təbii ki, onlayn şəkildə də qeydiyyatdan keçə bilir, heç bir pul ödəmədən. Bizim nömrələrimiz qeyd olunur. Məsələn, deyək ki, Yasamal filialına yaxındır. Zəng eləyir, deyək ki, məsələn, mənim uşağım 9-cu sinifdə, amma mən rayondayam. Və yaxud da bəli, WhatsApp üzərindən yazılır. Bəli, tətillə bağlı indi hal-hazırda yəni bir çox ailələr bölgələrə üst tutublar, tətildədirlər və ya xaricdə də ola bilərlər. Amma xaricdən də bizi bilirəm ki, izləyə bilirsiniz. Hal-hazırda bax, gördüyünüz nömrələrə zəng edərək qeydiyyatdan keçə bilərsiniz. WhatsApp üzərindən və şəxsiyyət vəsiqəsini ataraq, uşağın adı, soyadı, oxuduğu məktəb, sinif, qeyd olunaraq, bölməsi qeyd olunaraq o güzəşti saxlaya bilər. Bir həftə, 10 gün sonra gəldikdə də güzəştlərdən yararlanıb, müqaviləsini bağlayıb dərslərə başlaya bilər. Bu arada mən baxıram, deməli, nömrə 1 tədris mərkəzinin filiallarının siyahısı. Mərkəz filialı Buharadır. Mərkəz filialımız Həsən Əliyev küçəsində yerləşir, Dövlət İmtahan Mərkəzinin yanında yerləşir. Aha. Birinci filialımız 2016-cı ildə elə orada fəaliyyətə başlamışıq. Ondan sonra Əhmədli filialımız, Əhmədli metrosunun yanı, Neftçilər filialımız, Neftçilər metrosunun yanı, Yasamal filialımız, İnşaatçılar metrosunun demək olar ki, o bir lori dildə desək, dibində yerləşir, yəni tam yaxınında yerləşir. Ondan sonra... Sumqayıt, Biləcəri, Xırdalan, Gənclik, Ramana, Lənkəran. Lənkəran, Ramana və Lənkəran filialımız bu il fəaliyyətə başlayır. Sentyabr ayının 15-inə qədər də orada güzəşlərimiz olacaq və sentyabr ayında da dərslərimiz başlayır. Bəli, xeylən filiallar var. Kimi hansı filial yaxındır, qeydiyyatdan keçə bilərsiniz. Bir daha nəzərinizə çatırım ki, nömrə 1 tədris mərkəzində 2024-2025-ci tədris ili üzrə 30%-də güzəşli və təqaüdlü qeydiyyat davam edir. 4-5-6-7-ci sinif təkmilləşmə və liseyi hazırlığı, 8-9-cu sinif buraxılış imtahanlarına hazırlıq, 9-10-11-ci sinif buraxılış və abituriyent hazırlığına qeydiyyat üçün tələsin. Çünki yerlər məhdud ola bilir. Siz də öncədən öz belə deyə ehtiyatınızı götürün. Yeni tədris ili üzrə dərslər avqust və sentyabr ayında başlayır. Avqust ayında artıq yəni dərslər başlayıb. Amma dediniz hansı filiallarda başlayıb? Hamısında başlamamışdı deyəsən? Mərkəz filialımız, Əhmədli, Neftçilər filialımız, Biləcəri filialımız. Yəni bu il fəaliyyətə başlayan yox,
digər daha filiallarımızda, bəli, öncəki filiallarımızda dərslər başlayıb. Hansı ki, artıq valideynlər qeydiyyatdan keçiblər və bilirlər. Təbii, amma indi keçməyənlər, izləyənlər... Artıq digər filiallar üçün də müraciət etsin. Elə eyni filiallı, fərqi yoxdur. Mərkəz filialına qeydiyyatdan düşmək istəyən indi də qeydiyyatdan keçə bilər və sentyabrda dərsinə başlaya bilər. Bəzən valideynlər bildirir ki, bəs onlardan geri qalma, proqramdan geri qalma ola bilər. O da biz bildiririk ki, biz sentyabrdan yeni qruplardan başlayacaq və proqram sıfırdan olaraq onlara keçiriləcək. Bunun üçün 055-253-5152 nömrəsinə zəng edə bilərsiniz. Beləliklə, nömrə 1 tədris mərkəzinin direktoru Samin Həsənov studiyamızın qonağı idi. Verilişimiz sona çatdıq. Yenidən görüşərik. Sağ olun. We'll be right back.